Quba ixtisaslaşdırılmış Olimpiya Ehtiyatları Uşaq Gənclər Şahmat Məktəbi rayon mərkəzinin mənzərəli güşələrindən olan Nizami adına istirahət parkının yanında yerləşir. Bura müxtəlif yaş qruplarından olan şagirdlər bu idman növünün sirlərini mənimsəmək məqsədi ilə gəlirlər. Şahmat idman növü olmaqla yanaşı, beyində toplanan mənfi yüklərin boşalmasına kömək edir. Buna görə də şahmat bir idman növü olmaqla bərabər həm də istirahət oyunudur. İnsanda sakitlik yaradır. Bu baxımdan da gənclərdə və yeniyetmələrdə şahmat mata marağın artırılması məsələsi böyük əhəmiyyət kəsb edir. Məktəbə təkcə rayon mərkəzindən deyil, ətraf kəndlərdən də xeyli uşaq və yeniyetmə cəlb olunub. Müəllimlər arasında isə respublika və beynəlxalq dərəcəli hakimlər də var. Quba ixtisaslaşdırılmış Olimpiya Ehtiyatları Uşaq Gənclər Şahmat Məktəbinin uğurları isə az deyil. Son illər qubalı şahmatçılar ölkə miqyaslı yarışlarda fəxri fərmanlar, medallar qazanıb. Son 1-2 ay ərzində olan nəticələrimizdən danışmaq istəyirəm. Əvvəl onu deyim ki, iyunun ayının əvvəlində, birindən onuncu Azərbaycan çempionatı olub Bakı şəhərində. Azərbaycan çempionatında biz 9 şahmatçı ilə təmsil olunduq və şahmatçılarımızın nəticələri demək olar ki, hamısı qənaət bəxşdir. Ən yaxşı nəticəni Rəhimova Aysel 10 yaşadakı qızlar arasında ikinci yerə çıxıb, Abasov Yusif 10 yaşlı oğlanlarda 2-4-cü yerləri bölüşdürüb, Tahirova Sevil 16 yaşlı qızlarda 3-cü yerə layiq görülüb, Əlizadə Aysel 16 yaşlı qızlarda 4-cü olmuşdu. Bu bizim məktəbin Azərbaycan çempionatında iştirak edildiyi, göstərdiyi nəticədir. Bundan sonra 3-4 gün öncə Qusar şəhərində Respublika Olimpiyadası keçirilib, yeniyetmələrin Respublika Olimpiyadası və biz Olimpiyadada demək olar ki, 50-yə yaxın şahmatçı ilə təmsil olunmuşduq. 2 A və B yarım qruplarında keçirilib Olimpiyada. Hər iki qrupda şahmatçılarımız uğurla çıxış edib. Komanda hesabında isə A qrupunda Quba şahmatçıları ötən il olduğu kimi yenə birinci yerə layiq görülmüşlər, diplom və kubokla təqdim olunmuşlar. Şəxsi nəticələrə gəldikdə A qrupunda 300-ə yaxın şahmatçının iştirak etdiyi A qrupunda Məlikov Fərid birinci olmuşdur. 16 yaşayacaq qızlar arasında Tahirova Sevil birinci nəticəni göstərib. Əlizadə Aysel 16 yaşadakı qızlarda ikinci olub. B qrupunda isə 10 yaşadakı qızlarda Rəhimova Aysel ikinci nəticəni göstərib. Abasov Yusif də 10 yaşlı oğlanlarda ikinci nəticəni göstərmişdir. Məktəbin müəllimləri yay tətilinin olmasından istifadə edib, məktəbli şahmatçıların çempionatlara yaxşı hazırlıqlı olması üçün təlimlərin sayını çoxaldıblar. Çempionata hazırlaşarkən çoxlu məşq edirik. Əsasən məktəbdə təlim məşq toplanışları keçirir. Hal-hazırda orta məktəblərdə dərs olmadığı üçün bir qədər əlimizə fürsət düşüb və uşaqlarla biz demək olar ki, bütün günü məşğul oluruq. Müasir kompüterdən, internetdən istifadə etməklə, müasir proqramlardan istifadə etməklə biz məşğul oluruq. Ev tapşırıqları veririk və ən demək olar ki, yüksək səviyyədə uşaqlarla məşğul oluruq, ən çətin proqramlarla məşğul oluruq ki, sonra Avropa Dünya Çempionatlarına biz hazırlaşırıq. Orada uşaqların çətinlikləri olmasın, uşaqlar üçün yarış zamanı biraz asan olsun. Respublika çempionatlarında uğurla iştirak edən şahmat məktəbinin yetirmələri yaxın aylarda keçiriləcək Avropa çempionatına hazırlaşırlar. Dünya çempionu adını qazanmağı hədəf alan şahmatçıların örnək aldığı azərbaycanlı şahmatçı isə şahmat dairələrində şah ləqəbi olan Şəhriyar Məmmədyarovdur. Mən şahmatda 8 ildir məşğul olmuşam, müxtəlif nailiyyətlər görülmüşəm. 2 il əvvəl Avropa çempionatında 3-cü yeri tutmuşam. Bundan əvvəl müxtəlif yaşlarda yer tutmuşam. Təhsilin yaşlarında ikinci yer tutmuşam. Mənim üçün qəhrəman şahmatçı Şəhriyar Məmmədyarovdur. Gələcəkdə Avropa və dünya çempionatlarına çıxmaq istəyirəm. Mən şahmat məktəbinə 4 il əvvəl gəlmişəm. Mənim çoxlu nailiyyətlərim olub. Mən bu il Respublikada ikinci yeri tutdum. Bir aydan sonra Riqaya şəhərinə gedəcəyəm. Avropa çempionatında da uğur göstərmək istəyirəm. 9 ildir şahmatla məşğulam. Bir neçə dəfələrlə Respublika çempionatlarında iştirak eləmişəm. Bir neçə dəfə mükafatı layiq yer qazanmışam. Ən böyük uğurum keçən ilki Montenegro'da keçirilən Avropa çempionatında ikinci yer tutmamdır.
Bundan əlavə, bu ilki keçirilən Respublika Çempionatında 3-cü yeri layiq görülmüşəm və bir neçə gün bundan əvvəl bitən Qusardakı Olimpiyadada 16 yaşadakı qızlar arasında 1-ci yerə çıxmışam. Hal-hazırda mən Qabağdakı təhsil yarışına hazırlaşıram. Orada yer tutandan sonra Avropa və Dünya Çempionatlarına gedib orada da uğurlu nəticə göstərmək istəyərdim. Onu da qeyd edək ki, Quba ixtisaslaşdırılmış Olimpiya ehtiyatları Uşaq Gənclər Şahmat Məktəbinin şagirdləri dəfələrlə müxtəlif beynəlxalq çempionatlarda Azərbaycanı uğurla təmsil ediblər.